Riyaziyyat müəllimlərinin sertifikatlaşdırılması prosesinin test imtahanı mərhələsinin birinci mərhələsində bir ailədən olan 4 şəxs yüksək nəticə göstəriblər. Belə ki, Cəlilabad şəhər bir nömrəli məktəb liseyi müəllimi 62 yaşlı Asiya Yusufova 58 bal topladığı halda onunla eyni məktəbdə çalışan qızları Mehriban Şarlı 58 bal, Günel Şarlı isə 59 bal toplayıblar. Eyni zamanda ana Asiya Yusufovanın Cəlilabad rayon 9 saylı məktəbdə işləyən qızı Şarlı Aygün də 53 bal toplamaqla ailə üzvlərindən geri qalmayıb. Bugün müəllimlərin sertifikasiya imtahanında iştirak elədim. 62 yaşım var və könüllü olaraq iştirak elədim və 58 bal topladım. Deməli, müəllimlərin sertifikasiya imtahanında həqiqətən suallar çox qənaət bəxşi idi. Suallar orta məktəb kursunu əhatə edirdi. Bugün sertifikasiya imtahanında iştirak etdim və 59 bal yığdım. İlk öncə onu deyim ki, əvvəlcə 55 plus gözləyirdim balı, amma suallar çox belə deyək, orta məktəb kursuna uyğun suallar idi. Yəni 5-dən 11-ə qədər dərsini yaxşı tədris edən hər bir müəllimin yaza biləcəyi suallar idi. Öz subyektim fikrim budur. Xatırladaq ki, bugün dövlət ümumi təhsil müəssisələrində çalışan təhsil verənlərin sertifikatlaşdırılması prosesinin test imtahanı mərhələsinin ilk gününə riyaziyyat fənnini tədris edən təhsil verənlər cəlb olunub. Bugünkü test imtahanlarına ölkə üzrə ümumilikdə 9 minə yaxın müəllim dəvət edilib.